Sürücülər nə qədər peşəkar olursa olsun, lakin avtobusların texniki göstəriciləri aşağı olanda qəzalar da qaçınılmaz olur. Çox təəssüf ki, müasir dövrdə hələ də köhnə avtobuslar fəaliyyət göstərir. Eyni zamanda qeyd edim ki, köhnə avtobuslarda kondisionerlərin olmaması da sərnişinləri ciddi narahat edir. Bu baxımdan sərnişinlər və sürücülər yeni avtobusların istifadəyə verilməsini böyük səbirsizliklə gözləyirlər. Köhnə avtobuslarda kondisionerlər yoxdur hal-hazırda. Silinikləri çox bərbad günündədir və içəri çox tozlu, çox pisdir, çox səliqəsi səmanı saxlayırlar. Köhnə avtobusda da getmək olmur, istidir, kondisioneri yoxdur. Köhnə avtobuslarda nə şofirlərdən razıyıq, nə avtobuslarda. İsti olur, natəmiz olur, kondisioneri yoxdur. Köhnə avtobuslarda kondisionerlərin olmamasından giləylənən sərnişinlər eyni zamanda natəmizlikdən də şikayətçidirlər. Bütün bu məsələlərə Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev aydınlıq gətirib. Sərnişin daşıma sahəsində nəzərdə tutulan ən vacib məsələlərdən biri, xüsusi əhəmiyyət kəsb edən məsələlərdən biri avtobus parkının yenilənməsi ilə bağlıdır və qeyd etmək istəyirəm ki, bu istiqamətdə ən mühüm addım ötən ilin avqustunda atılıb, cənab prezident tərəfindən müvafiq sərəncam imzalanıb, sərəncamda nəzərdə tutulan tədbirlərin icrası istiqamətində çox mühüm işlər görülür. Artıq belə deyək də, avtobus parkının yenilənməsi ilə bağlı həmin sərəncamda nəzərdə tutulan tədbirlərin demək olar ki, bir 70-80% görülüb, yekunlaşıb artıq və qarşıdakı belə deyək də aylarda daha dəqiq avqust ayından artıq paytaxtımızda sərnişinlərimizə xidmət edəcək müasir, konfortlu avtobuslar Bakı şəhərinə gətiriləcək. 300 ədəd avtobusdur. Həmin avtobusların 280 ədədi 12 metrli avtobuslardır. 20 ədəd isə 18 metrli avtobuslardır. Hansı ki, bu avtobuslarda sərnişinlərin rahat şəkildə daşınması, sərnişinlərin rahat şəkildə A nöqtəsindən B nöqtəsindən getməsi üçün bütün zəruri şərait vardır. Türkiyə istehsalı olan avtobuslardır, BMC şirkətinin avtobuslardır. Ümumiyyətlə, həmin avtobusların paytaxta gətirilməsi ilə ictimai nəqliyyat şəbəkəsində çox belə deyək də, mühüm köklü dəyişikliklər imza atılacaq. Belə ki, həmin avtobuslar gətirildikdən sonra istismara veriləcək ki, onlarda da gediş haqqının ödənişi nağdsız qaydada Bakı kart vasitəsilə həyata keçiriləcək və bu 300 ədəd avtobusun gətirilməsindən biz kart sisteminin əhatə dairəsinin əhəmiyyətli dərəcədə genişlənməsinə nail olacağıq. Qeyd edək ki, avtobuslar sərnişinlərin istəyi üzərindən müəyyən istiqamətlərdə fəaliyyət göstərəcək.